parmaklar. Yalvarırım oy bir el acıt kalmasın böyle parmaklar. Yalvarırım ey bir el acıt kalmasın böyle parmaklar. Kalmasın böyle parmaklar. Kalmasın böyle parmaklar. Yunus derdin alım senin. Ersi yorma. O kudadan da seni bu evden Azerbaycan'ın her şey eylemesin. Sizden uzak, kulağınızdan uzak. Ben bu avare düşende bir neçe sözler cemaattir, haktir, elini kimin aldım tutmak bağlama olur. Behmanın da ben gıyabı elə məktub vasitəsinlə dostum. Onun ben bir iki şiirini televizyonda okudum avareden çok kabak. Onun için onu tanıyan ilan yok idi falan. Bu şehrin esnasında bu adam görür ki ben hem de Babakcan'ı okuyorum hem de göz açarım. Rastına etmeli tesadüfüne gelip aldım. O benimle bizim aramızda diyabı olarak tanışılık dostluk amele gelir. Bu avarada da ne bileyim indi biri deyir, deyir ki belədir, biri deyir qol kəsilib, biri deyir baş kəsilib, biri deyir mənim görür. Neyse bu sonradan buna dəqiq çatır ki bizim Qazaqdan ora ekskursiya gedirdilər, maarifçiləri. Orada bir şiir yazdı. Bu şiir mənim fikrimdə deyil, amma bir kupletini deyəcəm, söz gəlir. Deyir, dostlar, Kəlbəcərə xoş buyurmuşsunuz. Bir söyləyin, görüm Qazaqda nə var. Bu qafiyədədir. Bir bəndə deyir ki, göylərə baş çəkirmi Göyəzən dağı? Yenə məğrurdur mu vurğun sayağı? Abaddır mı damcılının bulağı? Söyləyin o gözəl oylaqlarına var. Dəli kürü andırır mı ədalət? Qanmazları qandırır mı ədalət? Kərəmini yandırır mı ədalət? O sirri hikmətli barmaqlarına var. Şehirlə qorqadaqdan gedən adamlara orada deyirlər ki, bəli, ədalət belə hadisə olur. Gözü yaxşıdır, indi balisaları həkimə ehtiyacı var. Oradan həkimə yazdıq ha. Mən də televiziyada bu son vaxtlar çıxışda deləməmişəm, biraz ara uzanıb, oradan həkimə yazdıq. Həkim qardaş xeyli olar, həsrət bitirilə barmaqlar. Həkim də doktor Arad var, Xıdır bəyli. İrandan gəlmədi o tərəfdən. Yaxşı, özümün yaşı olmadı, yaxşı olar. Həkim qardaş xeyli olar, həsrət bitirilə barmaqlar. Yalvarıram bir əlac et, qalmasın belə barmaqlar. Otellerin şəlaləsin, çatdırın elə barmaqlar. Çünki bu hadisinə elə qədər olaq, bəyək dedim, çox sözlər eşdiyim. Həkimə xaç elə, deyində adam dənəm, sənətkar adam, bir kəhəl görünələr. Müzik
Her bir barmak telçimdir, bir meydan öyle barmakla. Her bir barmak telçimdir, bir meydan öyle barmakla. Bir meydan öyle barmakla, bir meydan öyle barmakla. Her kim aşık el içindir. Dedesine, oğluna çaladı ve damına tutura çaladı. Her kim aşık el içindir. Ellerimiz el içindir. Tek elden saat çıkmıyor. El ele hüküm edilir. İnsan birbirine dayak olmalıdır, can yandırmalıdır. Her kim aşık el içindir. Ellerimiz el içindir. Her bir parmak tel içindir. Kıymayla öyle parmaklar. Xəstə yatana, ruh versin qəmə batana, bəhmən tək cuhər satana, gərəkdir hələ barmaqlar. Xoşbaxt olun Yunus. Çox sağ ol. Qadan mənə. Çox sağ ol.